Salam hər vaxtın sizə yeni lastinlərimiz gəldi. 2 metr lastinlərdir. Hamısı qalın. 6 manatadır. Hər iki çeşidlərdə var. Bütün bölgələrdə çatdırılmamız var. Ünvanımız Sədirəydə 5-ci sıra, 2-ci korpus, mağaza 20. Hamısı içi qalın. Mexli şalvarlardır. 6 manatadır. Nə qədər istəsəz paçka ilə də götürə bilərsiniz. Çeşidləri də çoxdur. Baxın da göstərək. Kim istəsə paçka ilə də verə bilərik. Buran çay. Bunları da göstər. Bunu göstər. Bütün rayonlara, bütün bölgelere de çatdırılmamız var. Şalvarlar, sportivniler, hamısı da içi qalın, mexli modellerdir. Paçka ilə kim istəsə, rəngləri ilə də götürə bilər. Bunu da göstər. Razmerlərdə 3XL, 4XL, 5XL razmerlə də götürə bilər. Qara rəngləri də var. Kim istəsə, qara rənglərindən də götürə bilər. Hamısı da içi mexlidir. Böyük bədənə kimi nə boy istəsəz qabağının ipini açırsınız, nə boy istəsəz razmerə gedir. Oğlan üçün, qız üçün sportivni şalvarlardır. Burada başqa bir dənə də modeli var, onu da atacağım. Qəssab et mənim kimi eləmdir. Ha, bu da böyrü pətli modeli. Rəngilərdə mövcuddur. Bir paskada 20 dənə. Hamısı 2 metrli şalvarlardır. Böyrü kombatlı olanı da var. Hamısı da içi qalın mexləndir. Bax, mexlidir hamısı. Kombatlı da var, bu belə. Paçka ilə də istəsəz götürə bilərsiniz. Belə rəngləri də var. Hamısı 6 manatdır. Bütün çeşidlər hamısı 6 manatdır. Fərqli çeşidlə, paçka ilə kim istəsə, belə paçka ilə də götürə bilər. Rəngləri müxtəlifdir. Bütün rənglərindən çox götürə bilərsiniz. Sədirə Ticarət Mərkəzi 5-ci sıra, 2-ci korpus, mağaza 20. Seriya paska şəklində də hamısından götürə bilərsiniz. Razmerlərindən də hamısı da pambıq parçalardır. Keyfiyyətinə də söz ola bilməz. 6 manatdan paska ilə də kim istəsə götürə bilər. Bütün rayonlara, bölgələrə çatdırılmamız da var. 057 771 93 55 əlaqə nömrəmizdir. Ünvanımız Sədirəydi 5-ci sıra 2-ci korpus, mağaza 20. Papaqlarımız da gəlib, kim istəsə papaqlar da paska ilə götürə bilər.